Bildiyimiz kimi 15 aprel Beynəlxalq Mədəniyyət Günü kimi qeyd olunur. Bugün Azərbaycan mədəniyyəti sürətlə inkişaf edir. Ümummilli liderimiz Heydər Əliyev demişdir. Yüksək mədəniyyətə malik olan xalq həmişə irəli gedəcək, həmişə yaşayacaq və həmişə inkişaf edəcəkdir. Azərbaycan mədəniyyətinin məqsədi milli mədəni irsimizi qoruyub saxlamaq, inkişaf etdirmək və bütün dünyaya tanıtdırmaqdır. Ölkəmizdə davamlı olaraq yeni-yeni mədəniyyət ocaqları inşa edilir. Heydər Əliyev Fondunun prezidenti, ölkəmizin birinci xanımı Mehriban xanım Əliyevanın bu sahədə fəaliyyəti misilsizdir. Kökü yüzilliklərin dərinliklərindən gələn, zəngin musiqi və söz repertuarına, teatral keyfiyyətlərinə malik olan Ozan Aşıq sənəti, dünyada tanınan muğam sənəti, dilimizin, ruhumuzun qorunmasında, milli istiqlal, milli dövlətçilik düşüncəsinin daşınmasında, yurtsevərlik duyğularının aşılamasında misilsiz rol oynayır. Bu məqsədlə Azərbaycan mədəniyyətinin inkişafına böyük töhfələr vermək hər birimizin borcudur. Uzun illərdir davamlı olaraq Respublikamızda həyata keçirilən beynəlxalq festivallarda, rəngarəng mədəni tədbirlərdə, maraqlı layihələrdə dünyaca məşhur incəsənət xadimləri iştirak edirlər. Mədəni irsimizin qorunması, gələcək nəsillərə çatdırılması və dünyada tanıdılmasında Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın xidmətləri əvəzsizdir. Heydər Əliyev Fondu Azərbaycan mədəniyyəti ilə yanaşı dünya mədəni irsinin qorunması və bərpasına da öz töhfələrini verir. 15 aprel Beynəlxalq Mədəniyyət Günü münasibəti ilə bütün mədəniyyət işçilərini təbrik edir və yeni-yeni uğurlar arzu edirik.